Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 14 sentyabr 2024-cü ilin astroloji proqnozları söyləyəcəm. Şənbə günüdür, indi bir çox insanlar işləmir, istirahət eləyir, istirahət eləyənlərə gözəl istirahətlər, işləyənlərə də nailiyyətlər arzulayıram. Bir şey deyim, mənə birdən yazırlar, astrologiya elmini insan öyrənəndə görsəm, bəzi insanlar var ki, o astroloji ritmdən, kosmik ritmdən, hətta bəzən həyat ritmindən çıxır və istəyirsən nə qədər dəqiq hesablasan da o proqnozlar həmin adamlara yaxın gəlmir. Çünki insanda depressiya varsa, iş uğurluluğu var gün ərzində, amma bunun fikri zikri hansısa kimləsə qisas almaq, intriqa, keçmişdə olan hansısa hadisə ilişib qalırsa, bunun əlbəttə ki, o qarşısına çıxan şanslara enerjisi çatmır. Və deyir, mənə yazdığınızın heç biri düz gəlmir. Görsünüz, bəzilədir, yalnız pis yazılanlar mənə düz gəlir. Çünki insan ona meyillidir, ona köklənib. Amma eləsi də var, görsən, ancaq deyir, məndə yaxşılar olur. O birisi də demişdiniz, xəstələnəcək, xəstələmir. Amma o pul dərhal gəlir. Doğrudan da işgüzar görüşlər olur. Yəni, bu insanın öz halından da asılıdır. Mən həmişə deyirəm, astrologiya alın yazısı deyil, elmi hesablamalardır. Amma bizim axı bir astral bədənimiz də var, bir düşüncəmiz, iradəmiz də var, iş potensialımız da var. Müəllim dərs keçəndə sinifə eyni dərs keçir. Niyə hamısı eyni şey götürmür? Biri pəncərədən çölə baxır, biri fikri, birinə sevgi məktubu yazır, biri, nə bilim, sər-sər evdə olan problemləri düşünür uşaq. Kimsə diqqətlə baxır müəllimin danışdığına, hafizənin özünün də qavrama qabiliyyəti fərqli olur. Ona görə bu Quran ayəsi deyir ki, hamıya düz gəlsin. Quran ayəsi hamıya eyni təsir edir, yox. Yəni, ona görə birdən yazır, mənə yazın, heç bir düz çıxmır. Düz çıxmır, başqa yerə bax, baxma. Elə hər dəfə yazır, deməli, hər dəfə baxır, amma deyir, düz gəlmir. Deməli, astroloji ritmindən çıxır. Mən demirəm, ey, mən özümü sığortalayıram, astrologiyanı sığortalayıram. Amma təəssüf ki, bəzi, xüsusən də bəzi gedişatlarda iş, bugün iş tapacaqsı deyirəm, Azərbaycan reallığında kimdir iş verən? Onun görə adam qalır belə. Azərbaycanda indi yuxarıların, məmur, harınlanmış məmurların iradəsini mən hesablaya bilmərəm. Ümumiyyətlə, iradəni, vicdanı, əxlaqı hesablayan bir elm yoxdur, bir cihaz yoxdur. Bəzən müsahibə verəndə deyirəm, indi ola da bilər, olmaya da bilər. Baxır, filan kəsin vicdanına deyirlər ki, bu necə astrologdur, deyir, ola da bilər, olmaya da bilər. Hələ gülüş də qoyurlar, öz aləmlərində lağa qoyurlar məni ki, ya dəqiq denən olacaq, ya olmayacaq. Amma elə şeylər var, mən neçə dəfə astrologiya nacizliyi adlı video ya məqalə də yazmışam. Siz indi sən istəsən eləyə bilərsən, istəməsən yox. Mən deyirəm, gün orta yemək yiyəcəksin, sən yeməyə bilərsən, mənim proqnozumu səhv çıxarda bilərsən, belə deyim. Mənim də yox astroloji məsələlərdir. Ona görə o astroloji ritmdən çıxan adamlar depressiyası varsa, ağır xəstəliyi varsa, nə bilim, fikri zikri işdə yox, başqa şeylərdədirsə, adama iş tapırsan, nə bilim, bəlkə də bu da alınmayacaq. Mənim də hardadır bəxt, bir dəfə sən deməklə mən işə götürsünə. Artıq özünü bizim ruhumuzun şəfazı verişində dediyimiz kimi bloklayır. Əlbəttə, onda olmayacaq. Niyyətin ara, mənzilin ora, babalarımız deyib. Belə, ona görə də bəzi adamlar nəzərə alması yaxşıdır. Biz orta statistik və aktiv insanlar üçün proqnoz yazırıq. Mən yazdığım nazirəyə, yaxud da həbsxanada olan, yaxud da nə bilim, heç bir işi bacarmayan, oturan, evdə oturan adamlara aid deyil. Aktiv adamlardan, axtarışlı olan adamlardan, inamlı adamlardan gedir söhbət bizim proqnozlarda. Və gündə ümumi mənzərəsi, yenə deyirəm, şənbə gününə uyğundur. İstirahət eləmək, görüşmək, danışmaq, xüsusən də gələcək işlə bağlı, gələn həftə ilə bağlı görəcəyiniz işləri planlaşdırmağınız bugün üçün çox səmərəlidir. Və ayrı-ayrı zodiak işarələrinin proqnozları da budur. Qoç bürcü. Bugün istirahət etmək fikriniz çətin ki, baş tuta. Əksinə, iki tərəfli sövdələşmələrə və yeni işlərə başlamaq lazımdır. Büdcənizdə artım da ola bilər. Gün ərzində, xüsusən də günün ikinci yarısında mübahisələrdən qətiyyətlə uzaq olun. Buğa bürcü. Tərəfdaşlarınızla aranızda müəyyən mübahisələr olsa da, özünüzü təmkinli aparmalısınız. Deyilən hər sözə ciddi yanaşmayın.
yaxşı olar ki, bütün gücünüzü fəaliyyətə yönəldəsiniz. Əkizlər bürcü. Əsas vaxtınızı istirahətə yönəltməyə çalışın. Hər hansı fiziki iş səhhətinizə mənfi təsir göstərə bilər. Bugün cinsi yaxınlıq, ağır fiziki işlərə girişmək sizin üçün yol verilməzdir. Xərçəng bürcü. Hər mənada uğurlu təqvim hesab etmək olar. İstər şəxsi büdcəni artırmaq istiqamətində, istərsə də işgüzar sövdələşmələrdə irəliləyişləriniz mümkündür. Belə bir gündə də mistik enerji daşıyıcılarına, Allaha xoş getməyən insanlara üst tutmayın, başda da falçılar, görücülər olmaqla. Şir bürcü. O qədər də ürək açan olmayan maddi durumunuzu dirçəltmək üçün müəyyən imkanlar qazanacaqsınız səhər saat 11-dən etibarən. Büdcənizi artırmaq istiqamətində dəstək də gözlənilir. Gün ərzində üzərinizə düşən əsas vəzifə bu işlərdən başqa kobudluğa, qabalığa yol verməməkdir. Qız bürcü. Astroloji göstəricilər günün birinci yarısının müəyyən qədər gərgin tərzdə başa vuracağınızı bəyan edir, ikinin yarısına qədər. Sonrakı müddətdə isə ətrafınızda olanların rəğbətini qazanacaq və günün sizin xeyrinizə işlədiyini görəcəksiniz. Tərəzi bürcü. Olduqca uğurlu təqvimdir. Ulduzlar bir tərəfdən əlverişli təkliflər alacağınızı, digər tərəfdən isə maliyyə uğurlarına nail olacağınızı bildirir. Hər mənada nikbin olmağa əsas var. Əqrəb bürcü. Bu təqvimdə bir qədər neytral mövqədə dayanmağınız məsləhət görülür. Nahardan sonra ciddi və riskli işlərə qol qoymayın. Bu səbəbdən ən vacib işlərinizi saat 13-ə qədər, yəni günorta saat 1-ə qədər bitirin. Oxatan bürcü. Saat 15-ə qədər, yəni günorta saat 3-ə qədər hər bir görüşü təxirə salmağınız məsləhətdir. Əks təqdirdə gözlədiyiniz uğurlardan uzaq düşə bilərsiniz. Özünüzə qapılmağa da dəyməz. Siz günün ikinci yarısını gözləyin. Yəni 3-dən sonrakı vaxtı. Oğlaq bürcü. Deyəsən, göy qübbəsi əzablarınızı görüb sizə güzəştə getmək fikrinə düşüb. Təbii ki, məcazi mənada. Bu səbəbdən də əksər məsələlərdə yardımçınız olacaq. Səfərə çıxmaq və varlanmaq ehtimalınız da var. Su tökən bürcü. Ulduzlar yalnız qarşılıqlı əlaqələr zəminində uğurlara yiyələnəcəyinizi bildirir. Bu baxımdan gəzintiyə çıxmaq, qonaq getmək səmərəlidir. Riskli işlərdən yayının. Balıqlar bürcü. Maraqlı görüşlər yolunuzu gözləyir. Bu amil daha çox sevgi zəminində reallaşacaq. İş yerində isə, əgər işləyirsinizsə, bugün iş yerində isə həmkarlarınızla xırda mübahisələriniz gözlənilir. Ona görə də təmkinli olun, çılğınlıqdan uzaq durmağa çalışın. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi, canlı yayımlarımızı izləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.